Milli məclisin 2021-ci ilin yaz sessiyası işinə başladı. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndirildi. Daha sonra spiker Sayiba Qafarova yaz sessiyasında müzakirə olunacaq məsələləri deputatların diqqətinə çatdırdı. Bu sessiyada biz digər qanun layihələri yanındaşı, konstitusiyanın və qanunların tələbinə uyğun olaraq Nazirlər Kabinetinin hesabatını dinləyəcəyik. Bundan əlavə 2020-ci ilin dövlət büdcəsinin icrası haqqında məsələ parlamentin də gündəliyinə çıxarılacaq. Yaz sessiyasının iclaslarında Hesablama Palatasının illik fəaliyyət haqqında hesabat, İnsan hüquqları üzrə müvəkkiliyi ilə bucmanı və bələdiyyələrin fəaliyyətinə izbati nəzarət etdiyi heyətə keçirən mühafizə qurumunun illik məruzələri də Milli Məclisə təqdim ediləcək. Sədr onu da bildirdi ki, payız və yaz sessiyaları arasındakı fasilədə Milli Məclisin saytı yeni dizaynda istifadəçilərin ixtiyarına verilib.